seksten danışaq. Belə deyənlər oldu. Ki bu neynə də qatıqla da təmiz. İntimdən seksdən söz açanda hamıda gülüş yaranır. Amma orada çox ciddi olursan hadisə yerində. Çox. Hətta üstə gəl romantika. Qapı açılır, çönüb bağlamırsan. Qaranlıqdır, heç bəlkə də onu görmür, amma gözünün içinə bax. Yəni, figura çox önəmlidir. Bu işdə figura çox, yəni bu boyda qarınla onun dəxli yoxdur. Vid olmalıdır. Pişik kimi, panteradır bu. Pantera. Ürkü dərsən, partnyoru düşün. Dili qatdalana bilər. Və qatdalanıb da olur. Ya, bu özdə ən maraqlı mövzu çox ləzzət elədi. Siziz daha da gəlin mövzunu biraz da açaq, fikirəli qadın. O, bir də ən böyük xayişim odur, mobil telefonlarda haradasa gördüyünüz o roliklərdəki hərəkətlər var, onu tətbiq eləməyə çalışmayın. Yəni, o onu elədi, bravo, qurtardı, özün ol orada. Özdə bunun kökü çox önəmlidir. Əvvəli necə olub, indi necədir? Baxıb rolikə, axşam özünü hazırlayır, gəlirəm. Girdi, qapı bağlandı, həmşək kimi, çıxdı, əl girdi belə, bildim, dartacam özümə, orada nə tar idi, saçından tutub buradan, gitar da, tar. Nədir? Saat yarımdır, o hələ çörürsən, bu hələ çörür. Bədəndir, ətdənəm, əzilirəm, qutar. Saat 5-dir, nə istəyirsən? Çünki olmuyub elə bir şey, onun əvvəldən lazımdır. Özünü yandırarsan, sual verirlər ki, bunu haradan öyrəndin, ha, doyan görmə. Durdu ki, indi xalatı otdur, dur, açot ver ona ki, mən yenilik eləmək istəyirdim, zibilə qoydum, heç bir şey elədim. Sonra da deyirlər ki, Fərda belə temalardan danışanmır. Buralara onsuz da efirə gedməyəcək, kameralara baxmayın, elə belə çəkirlər. Narahat olmayın.